Salam hörmətli izləyicilər. Hal-hazırda efirdə gördüyünüz bu vətəndaş təsadüfən qarşılaşdıq Əhmətli ərazisində, Xətai rayonu qeyd edeyim ki, təsadüfən qarşılaşdıq. Bu vətəndaş yaxınlaşaraq məndən maddi kömək istədi və mən sual verdim ki, nədir problemimiz? Yəni nəyə görə yəni maddi insanlara yaxınlaşıb maddi kömək istəyirsiniz, dəstək istəyirsiniz? Vətəndaş bildirdi ki, bəs mən hal-hazırda bax elə bu gün bir neçə saat öncə həbsxanada yatmışam. 14 il bundan qabaq öncə cinayət edibdi və öz belə deyək, məhkumluğu tamam olduqdan sonra azadlığa çıxıbdı. Və azadlığa çıxdıqdan sonra bir neçə saat öncə azadlığa çıxdıqdan sonra nələr yaşayıb, gəlin özündən dinləyək. Buyurun, özünüzü təqdim edin və probleminizi danışın. Yandan çıxmışam, mənim heç nəyim yoxdur. Özünüzü təqdim edin. Nəzəfov İslam, Nəzəfoğlu. Yəni Şəhər rayonunun Naxçıvan Muxtar Respublika, Naxçıvan Şəhər rayonunun Qıbrıq kəndində yaşayıram hal-hazırda. Heç kimim yoxdur. Pulum zadım yoxdur. Çıxmışam, qalmışam küçədə. Yaxınlaşdım bacıya, mənə dedim bacı köməkliyə elə bir içki yemək yeyim. Açsız qalmışam buralarda. Sizdən çox-çox xahiş edirəm. Mənə nəzərə alıb mənim beləsinə vəziyyətlərimi baxasınız. Adınız necə idi? İslam. İslam bəy, siz özünüz az öncə qeyd elədiniz ki, bu gün azadlığa çıxmışsınız. Hansı, yəni cəzaçəkmə müəssisəsindən çıxdınız? 7-dən. Bu cəzaçəkmə müəssisəsindən çıxdığınız zaman bilirlər də siz 14 ildə həbs həyatı yaşamısınız və cibinizdə bir qəpiyiniz yoxdur. Yoxdur, heç birində yaxın gəlmədi, heç kimdə heç bir şey yoxdur. Sizə yol pulu da mı verilmədi? Yox, vermədilər. Bir neçə saat öncə çıxmışsınız həbsxanada, bax bu cür küçədə qalmışsınız belə deyək. Gələcək bir yeriniz var mı? Yox. Hələ ki, yəqin ki, işlə bağlıdır həbsxanadan bugün çıxdığına görə. Yəqin ki, hələ işlə də bağlı müraciət heç bir yerə müraciət eləməyibdir. Və etdiyi zaman da yəqin ki, məhkumluğu var deyə belə bir bəhanələr də gətiriləcəkdir. Amma vətəndaş bir daha qeyd edirəm, bir neçə saat öncə Əhmətlidə yerləşən 7-ci kolon dedisə. Bəli, 7-ci kolondan çəkmə müəssisəsinə azadlığa çıxdığını qeyd edir. Bir neçə saat öncə oradan çıxıb və vətəndaşa hətta yol pulu belə verməyiblər, özü bu cür iddia eləyir. Bax, bu cür deyir, mən küçədə qalmışam və bugün gecəni harada keçirəcəyini belə bilmir. Və mən ümumiyyətlə, məhkumluğu bitən hər bir şəxsin azadlığa çıxdıqdan sonra onların sonrakı aqibəti məni də çox narahat edir. Çünki bu şəxs, bax, bu günlərim çörək üçün mənə yaxınlaşdı ki, bəs mən cibimdə bir qəpim yoxdur, həbsxanadan çıxmışam. Və bu insanın təkrar cinayət etməsi artıq edə bilər də, yəni. Çünki niyə? Adamın cibində bir qəpiyi yoxdur. Adam gedib çörək doğraya bilər və yaxud da başqa bir cinayətə də əl ata bilər ki, məs qarnını mı doydursun və yaxud da harada mı qalsın? Məsələn deyirəm, Allah uzaq eləsin. Yəni, həbsxanadan çıxan bu cür insanların ən azı bunlara, necə deyək, yol pulu ən azı heç olmasa bir neçə gün dolanmaq üçün çörək pulu verirsin. Bəs o həbsxanadan çıxan məhbuslar üçün, deyək də, pul ayrılır dövlət tərəfindən. Onca ev sosial yardımdan arasında, o da 2 ay, 3 ay çəkir də. Bəs sual vermədinizmi həbsxanadan çıxanda? Mən 2-3 ayı iş tapana kimi, özümə yer tapana kimi nə ilə dolanmalıyam, necə etməliyəm? Onu deyək et prezident adı. Prezident adı? Bunu kim deyir? Rəislərin hamısı. Rəis mobini, rəislər. Yəni deyirlər prezident adı? Yəni oradan çıxan hər bir şəxs prezidentmi yola salır, yoxsa necə başa düşmədə? Yox, yəni ki, onu rəislər yola salırlar. Aydındır. Bax belə, bu da bir vətəndaşın problemi. Mən də çəkdim, işıqlandırdım. Həbsxanadan çıxan insanlara ən azı yol pulu və bir neçə, yəni deyək, o müavinəti alana kimi onlar üçün ən azı keçinməsi üçün pul ayrılsa dərhal çox yaxşı olardı. Çünki bir daha qeyd edirəm, bax bu cür insanlara yaxınlaşır bax bu vətəndaş və yardım istəyir. Bir daha deyirəm, təkrar cinayət edərsə bu onun günahı deyil, artıq onu bu vəziyyətə salanların günahıdır.